Salam əziz izləyicilər, salam əziz dostlar. Yenidən YouTube kanalındayıq. Xoş gördük sizləri. Bu bir müddət idi burada yox idim işlərin çoxluğundan, amma çalışacağam ki, mütəmadi olaraq YouTube'da olum. Bizim burada məqsədimiz Azərbaycanda və dünyada baş verən hadisələr barədə məlumatlandırır. Baş verən hadisələr dedikdə biz Azərbaycan hakimiyyətinin naqisliyi barədə danışacağıq. Güldən, çiçəkdən yəqin ki, yaxın gələcəkdə danışa bilərik. Əliyevlər rejimi gedəndən sonra. Nə qədər ki, bu rejim hakimiyyətdədir, biz bu rejimin naqisliklərindən danışacağıq. Kanalıma abunə olun, yayın, paylaşın bu videoları və bizi Əliyev rejimi qarşısında tək qoymayın. Sizin bizi dəstəkləməyinizin ən bariz addımı kanallarımıza abunə olmaqdır. Bizim yazdığımız, bizim yaydığımız, hazırladığımız videoları, bizim çıxışlarımızı, yazılarımızı yaymaqdan ibarət. Kanalıma abunə olun. Keçən həftə mənə görə ən pis xəbərlərdən biri, ən dəhşətli xəbərlərdən biri siyasi məhbus Azər Qasımlının həyat yoldaşı Samirə Qasımlının məhkəməyə verilməsidir. Deməli, bu bir İlham Əliyev bilirsiniz ki, onun ancaq şərəfsiz adamlardan iş görür. Komandası da şərəfsiz adamlardan ibarətdir, ləyaqətsiz adamlardan ibarətdir. Onun üzə duranları da ləyaqətsiz adamlardan ibarətdir. Bir Qurbanəli Yusifov adında bir dələduz, bir fırıldaqçı, ləyaqətsiz adam Azər Qasımlını şəhərlədi. Onun üzünə durdu hakimiyyətin sifarişi ilə. Həm Azər bəyə məxsus pulu mənimsədi, həm Azər bəyi həbsə göndərdi. Özü də nə az, nə çox, düz 12 il müddətində. Dəhşətli dərəcədə qanun pozuntularına keçib bu istintaq prosesi, məhkəmə prosesi. Azər bəyin heç bir günahı sübuta yetirməyib. Hətta bu üzə duran, iş verən Qurbanəli belə o iş verənliyin düzgün əməli başlı yerinə yetirə bilmir. İndi bu Qurbanəli dediyimiz bu gədə İlham Əliyevin tapşırığı ilə Azər bəyin həyat yoldaşı Samirə Qasımlını məhkəməyə verir. Xüsusi ittiham qaydasında. Məqsəd bu ailəni susturmaq. Azər bəy həbs olunmasına baxmayaraq, biz məhkəmə proseslərində onun sərt çıxışlarının şahidi olmuşuq. Azərbaycan hakimiyyətini tənqid etməkdə davam edir. Yalnız özünün müdafiəsi ilə məşğul olmuyor. Həm də ümumi ölkədə baş verən siyasi proseslərə də daimi olaraq münasibət bildirir. Eyni zamanda Samirə xanım bu ötən müddət ərzində həm həyat yoldaşının çox qızğın şəkildə müdafiəsində məşğul olur, müdafiə işinin başında durur. Eyni zamanda digər siyasi məhbusların müdafiəsi işində yaxından iştirak edir və ölkədə baş verən bu proseslərə də öz münasibətini bildirir. Yəni tənqidi fikrindən ailə daşınmır və görünür ki, İlham Əliyev bu ailəni sona qədər susturmaq istəyir. İlham Əliyev əxlaq yiyəsi deyil. Yəni onun üçün mənəvi heç bir sərhəd yoxdur. O İlham Əliyevin şəxsən göstərişi ilə 9 xanım jurnalist həbsdədir. Bu baxımdan mən deyirəm ki, Samirə xanıma qarşı qaldırılmış bu cinayət işinə mən çox ciddi şəkildə yanaşıram və sözüm açığı çox narahatam. Və Azərbaycan xalqını, Azərbaycan insanlarını, xüsusən də bizim xanımları bu məsələlərdə diqqətli olmağa çalışıram ki, daim diqqətli olsunlar və biz bütün siyasi məhbusların hüquqlarını qorumaqla yanaşı onların ailə üzvlərinin də müdafiəsini təşkil etməliyik. Xüsusən xanımların və uşaqların müdafiəsi. İşinə biganə yanaşmamalıyıq. Onlarla da maraqlanmalıyıq. Bu ölkədə baş verən bütün negativ hadisələr heç şübhəsiz ki, İlham Əliyevin göstərişi ilə başlayır. Bax, bu məhkəmə proseslərində sizin gördüyünüz sifətlər, sizin gördüyünüz hakimlər sadəcə olaraq olan müqavilələrdir. Bütün məhkəmələrin hakimi İlham Əliyevdir. Bütün istintaq qrupların rəhbəri də İlham Əliyevdir. Prokuror da, dövlət ittihamçısı da İlham Əliyev. Bu ölkədə hər şey İlham Əliyev. Çünki İlham Əliyev Azərbaycan Respublikasını yıxıb, Azərbaycan dövlətini məhv edib. Yerinə Əliyevlər qələbəyliyi gətirib. Ölkədə dövlət yoxdur. Mövcud deyil Azərbaycan Respublikası. Sadəcə olaraq Azərbaycan Respublikasının bayrağından, gerbindən, silahlı qüvvələrindən, ərazisindən, sərvətindən istifadə edərək Əliyevlər özləri üçün bir dərəbəyliyi qurdular. Və ölkə dərəbəyliyi. Azərbaycanda dövlətə xəyanət maddəsi ilə cinayət işi qaldırılacaq yeganə və ilk şəxs İlham Əliyev olmalı. Çünki İlham Əliyev Azərbaycan dövlətçiliyi kökündən baltalayıb, biz yeni respublika qurmaq, yeni dövlət qurmaq uğrunda mübarizə aparırıq.
Çox təəssüflər olsun ki, başqa xalqlar, başqa millətlər mövcud olan dövlətlərini inkişaf etdirmək istəyərkən biz hələ də 21-ci əsrin ortalarına gəlib çatırıq. Hələ də düzəməlli başlı bir dövlətimiz yoxdur. Azərbaycan xalqı müstəqillikdən zərrə qədər xeyir götürəmir. Xeyri ancaq bu görməmiş Əliyevlər ailəsi götürüb zəbt edib ölkəni. Biz dövlət tədbirlərində, beynəlxalq tədbirlərdə həmişə müşahidə edirik ki, bu görməmiş ailənin bütün üzvləri iştirak edir tədbirlərdə. Elə bil BMT-nin iclasına getmirlər, hansısa bir qohum qonaqlığına gedirlər. Evdə hamını yığıb aparır. Yaxud Türkiyəyə səfərə gedir, İlham Əliyev nəvələrini Türkiyə prezidenti ilə tanış edir. Çinə səfərə gedirlər, bütün ailəliklə gedirlər. Çin prezidentinə nəvələrini təqdim edirlər. İlham Əliyevin nəvələrini təqdim edirlər. Xeyr olar. Kimdə axı bunlar? İlham Əliyevin nəvələrinin Azərbaycan Respublikasının vətəndaşı olub-olmadığını biz bilirik. Bilmirik bu adam Azərbaycan, bu uşaqlar Azərbaycan Respublikasının vətəndaşlarıdır. Yoxsa Rusiya Federasiyasının vətəndaşlarıdır. Çünki bu uşaqların atası Emin Ağalarov hesab olunur. Emin Ağalarov da Rusiya Federasiyasının vətəndaşıdır. Və Rusiya Federasiyasının vətəndaşı olan Emin Ağalarov bir neçə gün bundan əvvəl Rusiya-Azərbaycan İşgüzar Şurasında Azərbaycan nümayəndə heyətinin tərkibində çıxış edir. Yekə-yekə təkliflər də verirlər ki, hər il təklif edirəm ki, hər il Rusiya-Azərbaycan biznes forumu keçirir. Çünki hər iki dövlətdən bu faydalanır, yararlanır. Hər iki prezidentin hambalıdır, köləsidir. Və onlardan da tikdiyi istirahət mərkəzi, Azərbaycanda olan bizneslərində bu adam orada çubuqçudur. Mən əminəm ki, bunların hamısının sahibi İlham Əliyev. İlham Əliyev bütün ölkənin quru torpaqlarını zəbt eləmişdir. Bax, Qarabağda biz 1-ci, 2-ci Qarabağ müharibəsində üst-üstə 40 mindən yuxarı şəhid vermişik. Elə 3000 şəhid təkcə 44 günlük müharibədə verildi. Və ümumiyyətlə münaqişə başlayandan sonra 40 mindən yuxarı şəhid verdi Qarabağ. 10 minlərlə insan əzalarını itirib, əlil olublar. 1 milyona yaxın adam da didərgin düşüb ölkəsində. Hələ də qaçqın statusunda yaşayırlar, baxmayaraq ki, Qarabağ azad oldu. O bütün o torpaqları İlham Əliyev zəbt edib. Zəbt eləməli cəhənnəm. İndi Şuşaya getmək üçün yol pulu verəcək. O yol ki, bizim pulumuza tikilib. Azərbaycan xalqının, Azərbaycan vətəndaşlarının puluna tikilib. Azərbaycan dövlətinin, Azərbaycan xalqının sərvətləri hesabında tikilib. Pullu yol dünyanın bütün ölkələrində var. Amma həmin yolları özəl şirkətlər tikirlər. Dövlət tikmir. Vətəndaşların vergisi ilə, yaxud da ölkənin sərvətləri hesabında tikilmir o yollar. İlham Əliyev Qarabağı Azərbaycan xalqı hesabına alıb, Azərbaycan xalqı orada şəhid olub, Azərbaycan xalqının övladları orada əlil olublar. Bunun ailəsindən heç kəs müharibədə iştirak eləməyib. Özü də müharibədə iştirak eləməyib. 1-ci Qarabağ müharibəsində kutka satırdı, Evli Gündaşın göbəyində pul basırdı. Şəkilləri var, yayıblar. İndi Rauf Arifoğlu yeni Müsavatın baş redaktörü İlham başına pərvanə kimi fırlanmağına baxmayın. Vaxtlardır İlhamın Evli Gündaşla göbək atma rəqsinin fotolarını paylaşırdı. Biz ondan bilirik ki, biz vuruşanda, şəxsən mən vuruşanda müharibədə, İlham Əliyev Rus qızları ilə kef eləyirdi. Orada Evli Gündaşla kef eləyirdi. Qumar oynayırdı, kutka satırdı. Atası 2-ci Dünya müharibəsində qonşularını satıb NTV-də işə düzəlib, getməyib müharibəyə. Oğlu müharibə vaxtı harada gizləndi, biz bilmədik. Sonra məlum oldu ki, Fransada Alyona ilə gəlirmiş. Alyona eskort gətirilmiş. Bunu sonradan, çox sonra bildik. Və sonra Mehman Hüseynov bir araşdırma apardı, məlum oldu ki, onun xidmətlə yalan söhbətini. Şəkil çəkdirib, çıxıb gedib Fransaya. Fransada yaşayır. Ölkəni öz şəxsi əmlakları kimi də doluyublar. İndi Emin Ağalarov gedib dövlət tədbirlərində iştirak edir, çıxış edir. Hansı adla, hansı üstünlə, hansı üzrlə? Biznes adamı, ondan da daha ciddi biznesmenlər var. Məsəl üçün, Paşa Holdingin icraçı direktoru iştirak edirlər. Çünki Paşa Holdingin istənilən halda gəlirləri Emin Ağalarov Azərbaycandakı gəlirlərindən dəfələrlə çox. Ümumiyyətlə, dəfələrlə çoxdur. Çünki Emin Ağalarov pulu da Paşa Holdingin. Yaxud Azərsun Holdingin niyə nümayəndəsi iştirak edir? Əgər
Söhbət biznes forumundan gedirsə. Yox, mütləq bu ailəyə bağlı adam olmalı. Bu ailəyə bağlı adam olmalı. X yazılır. Statusa baxın da siz. X yazılır. Status. Bunlar təzə status gətirdi. X yazılır statusu. Və bu X yazılır statusu ilə də bu adam hər yerdə iştirak edir. Hər yerdə iştirak edir. Dənizdən indi 5 hektardan yuxarı növbəti torpaq sahəsi ayırıb, ərazi ayırıblar dənizin içində. Bu Emin Ağalarov ora ada yaradacaq və orada bir fahişəxana, bir kazino tikəcək. İlham Əliyevin belə kazinolarda çoxlu pullar töküb, indi fikirləşir ki, Bakıda kazino açacaq və ondan pul qazanacaq, gəlir əldə edir. Doğrudan bu məqsədlə. Və bu Emin Ağalarov üçün Azərbaycan bu dərəbəyliyi, bu Əliyevlə dərəbəyliyində qanun qəbul olundu. Sünni adalar haqqında, bir də kazinolar haqqında. Xəzər dənizində sünni ada salmağa icazə verilir. Kazino olsa ancaq sünni adalarda tikilir. Bu da Emin Ağalarov məxsus. Başqa heç kəs sünni ada tikə bilməz, yaxud da ki, kimsə kazino aça bilməz. Xəzərdə sünni adaların salınması ilə bağlı heç bir ekoloji hesablama aparılmır. Biz Ekologiya Nazirliyinin bu ilə bağlı rəyinə rast gəlməmişik ki, Xəzər dənizində sünni adalar salmaq olar yoxsa olmaz. Bu Xəzər dənizinin ekologiyasına necə təsir edəcək? Mənfi təsir edəcək, müsbət təsir edəcək. Orada ekosistem pozulacaq, pozulmayacaq. Bu ilə bağlı biz heç bir hesabata rast gəlməmişik. Biz bu ilə bağlı müstəqil ekspertizanın rəyinə də rast gəlməmişik. Çünki hamı susturulur. Çox az bir neçə ekoaktivistin etiraz səslərini işləyir. Bütün ölkəni zəbt eləmişlər. Onsuz da Xəzər dənizinin kürüsü bunlarındır, ağ balığı bunlarındır, nefti bunlarındır, qazı bunlarındır. O şor suya da Azərbaycan xalqına həsrət qoymuşlar. Çünki bir çimərliyə gedib Azərbaycan vətəndaşı, Azərbaycan xalqının sıravi üzvləri rahat şəkildə gedib dənizdə çimə bilmirlər. Çünki bütün dəniz sahilləri İlham Əliyevin onun qədələri tərəfindən işğal olunub. Sahilə gedən adamdan pul istəyir. Mən İtaliyada, Rodos adasında, nə bilim, İspaniyada Xəzərdən dəfələrlə təmiz, dəfələrlə məşhur çimərliklərdə pulsuz istifadə eləmişəm. Mən o dənizin kənarında gedib oturmaqdan ötürü məndən pul istəyən olmuyor. Yoxdur belə bir anlar. Bu ancaq Azərbaycanda var. Əgər haradaysa bir pullu sahil varsa, onun böyründə pulsuzu da var. Get otur. Və insanlar sahildən istifadə etdiyinə görə yox, sahildəki, oradakı oturacaqlardan, nə bilim, uzanmaq üçün olan yerlərdən istifadə, zontiklərdən istifadə etmək üçün pul verir. Azərbaycanda yox, Azərbaycanda elə bir şey yox. Azərbaycanda zəbt edib oturublar, pulunu veriblər, rüşvətini veriblər, sahili tutublar. İndi o şoran suya da bizə həsrət qoyulur. İndi o şor su, Xəzər dənizinin, o dənizin özü hektar, 5 hektar Əliyevlər tərəfindən zəbt olunur. Zəbt edirlər gözünün yolu. Sənədləşdirirlər, qanun qəbul edirlər. Nazirlər Kabineti qərar verir bununla bağlı. Qərar verir 5 hektar torpaq sahəsi ayrılsın Emin Ağalarovun şirkətinə. Amma onun əsaslandırılma hissəsində bir sənəd tikmirlər ki, Ekologiya Nazirliyinin rəyi nədir? Burada ada tikmə olar, yoxsa ada tikmə olmaz. Yoxdur bu məsələ. Ölkəni su bastı. Hər yeri. Bakı qaldı suyun altında. Su müşavirəsi keçirmədi. Axırda İlham Əliyev çıxış elədi. Dedi ki, Bakının 50%-dən ancaq kanalizasiyadan istifadə edir. Təsəvvürlüyürsünüzmü? 21-ci əsrin ortasındayıq. Bunlar 93-cü ildən hakimiyyətdədir. 2026-cı ildir.
Hələ Bakı kanalizasiya sistemi məsələsi həll olunmuyor. Milyardlarla pul yiyiblər bunlar. Bax İlham Əliyev, atası Heydər Əliyevin dövründən bugünə qədər. Milyardlarla pul yiyib. Dünya Bankından pul götürüblər. Xaricdən pul götürüb yiyiblər kanalizasiya tikəcək. Yoxdur kanalizasiya. Sovet dövründə olan kanalizasiya sistemini də dağıdıblar. Və o kanalizasiya sistemi indiki tələblərə cavab vermir. Çünki Bakı 4-5 dəfə artıb. 5 mərtəbələr binalar çöküb yerində 20 mərtəbəli göydələnlər tikiblər. Əhali 3-4 dəfə artıb. Amma kanalizasiyanın həcmi qalıb yerində. Bütün kəndlər, qəsəbələr suya batıb. Bir zamanlar göl olan yerləri doldurdular torpaqla, satdılar. Bu İlham Əliyevin icraat başçıları. Binəqədidə suyu satırdılar, gölü satırdılar. Daş atırdı, deyib ki, o daşı düşən yerdən bu yan suya səndir. Adam özü gedib oradan buradan zibil tapırdı, nə bilim, torpaq tapırdı, torpaq alırdı. Özünə satan gölün bir hissəsini doldurub üstündə ev tikirdi. İndi o evlərin hamısı qalıb suyun içində. Və Rəsulzadə qəsəbəsində mən konkret bilirəm. Bu Əvəz Zeynallıgilin bir video paylamışdı Əvəz bəy. O da bir dəhşətli səhnə idi, ürəyim ağrıdı. Xəstə adam, Allah şəfa versin, Allah sağlamlığına qovuştursun. Çıxıb küçənin, cəmaatın problemindən danışır. Qonşular qorxusundan qapını bağlayıb qaçıb gizlənirlər içəridə. Əslində elə adamlar suyun içində boğulmaya yaxşı. Prosta adam qarğış eləyə bilmir, çünki o həyatda əvəzlə yaşır. Raq xəstəsi olan adam ayağında rezin çəkmələr, əlində kamera problemdən çəkir göstərir. Qonşular çıxıb danışmır, nə kişi. Bu ki siyasi məsələ deyil. İki kəlmə sözünü deyil. O gün Qubada video yazmışıq, çəkmişik. Bir kəndin problemi ilə bağlı altına bir nəfər rəy yazıb ki, bizim kəndlər də belədir. Bir sürü kəndin adını. Axtarıb tapmışam şeyini də o Facebook hesabından telefon nömrəsini də tapmışam, danışmışam. Sonra bir nəfər çıxıb oradan həlbə zorba gəlir ki, siz kimsiniz, bizim heç bir problemimiz yox. Və problem yoxdur, qal edin. Qorxaqlığın dərəcəsini siz fikir verirsiniz. Adam statusun altına rəy yazır ki, bizim də yolumuz bağlıdır, 5 kənd qalır, hökumət bizdən maraqlanmır. Mən o adam telefonunu tapıb zəng eləyirəm. Bu adam mənlə danışır. Qonşusudur, uçaskovidir, polisdir, işverəndir, kimdirsə bilmirəm. Bu söhbətdən xəbər tutub, onun telefonunu götürüb mənə hədəf oldu. Belə, Qubalıdır, Qubadan. Vəsiqə istəyir, jurnalist vəsiqə. Sən harada olsan? Berlində olurum mən. Nə edəcəksən? Ölkənin problemləri qurtarmır da. Yəni bu danışmaqla, bu söz deməklə bitmək bilmir. Və bu ötən ay Bakı sulara qərq oldu. Suyun içində batdı. Xəzərin bir hissəsi Emin Ağalarova verildi. Emin Ağalarov artıq Azərbaycan dövləti adından rəsmi tədbirlərdə iştirak edir. Rəsmi tədbirlər demişkən, bu arada Rusiya-Azərbaycan hökumətlər arası komissiyasının 24-cü iclası keçirildi Zəngilanda. Rusiya hökuməti nümayəndələrini aparıblar Zəngilana, orada Şahin Mustafayev olub Azərbaycan hökuməti adından. Bu bizim baş nazirin də deyəsən torbasını tikib yola salmaq istəyirlər. Mən inanmıram ki, o müqavimət göstərər. Çünki bu dəqiqə müqavimət göstərərsə elə bir məmur yoxdur İlham Əliyevə. Amma nədənsə bu İlham Əliyev hamını çirkəbə bulayıb, hamını zibilə bulayıb, elə vəzifədən kənarlaşdırır. Bir mənalı artıq belədir. Yəni İlham Əliyevin yanında olmaq da belə təhlükəsiz deyil, biləsiniz. Ən təhlükədə olan adamlar olardı. Əli insanın o kimi təpəsində yumruğu qoyub ata bilir istədiyi vaxtdır şeyə. Həbsxanaya, həbsxanada 10 il mələdir, çıxandan sonra da yalvardır özünə, qabağında baş əydir. İndi bunun da əleyhinə yazırlar. Bir-iki restoran zad tapıb göstəriblər. Prosta mənə çox gülməli gəldi ki, bu baş nazir oldu hər halda. Bu niyə belə az əmlakı var? Çünki bu istənilən icra hakiminin, istənilən prokurorun, istənilən nazir müavininin
O baş nazirin əlinin altında olan nazirlərin ondan 10 dəfə, 20 dəfə artıq əmlakı var, biznesi var. Bu yəqin fərqsiz adamdır. Elə ancaq belə əyilib durmağı bacarırdı. Ona da çatan bir iki restoran zad oldu. İndi onu da qaralayırlar. Ay nə bilim, Artur Yassadə belə idi, bu o birisi elə idi. Güya bu çirkaba bulaşır. Ən çirkaba bulaşır. Boğaza qədər çirkabın içində olan İlham Əliyevdir. Onu bu hökumət nizələri yazılmağa cəsarət çatmır. Mən deyirəm. Baş nazirin nəyisə qanunsuz bir biznesi varsa o İlham Əliyevin günahıdır. Baş nazirin günahı deyil. İlham Əliyev özü oğrudur və ən böyük oğrudur. İlham Əliyev tarixin oğurluğunu edir. Azərbaycan xalqının neftini, qazını oğruyub. Üstəgəl Qarabağı və ətraf rayonlarını oğruyub. Ən böyük oğru İlham Əliyev. Ən böyük oğru bizim oğru. Və biz bu oğurluğa göz yummamalıyıq. Biz bu oğurluğa etiraz etməliyik, Əliyev rejiminə etiraz etməliyik. Və mən Azərbaycan xalqına cəsarət arzulayıram. Sağ olun.